arkadaşlar, bugün sizinle toparlamaya gideceğiz. Gideceğiz ne de? Gideceğiz. Gelirik dostlar. Gelirik. Yani ki... Top. En azı Alman... Şu anda toparlayacak, onu demek istedim. Ben... Dostlar, Alman için adını çekmek istedim. Elə bir sponsor idi. Elə bir sponsor için yaşayırsan. Ne sevim? Ben dostlar, bəli. Sponsor? Mənim kanalıma abunə olun və like atın. Görsünüz. Dudağım nasıl abi? Ya pomad alacaktım dostlar, 3 manataydı. Dostlar çok pahalı ye. En az 20 kef olmalı. 20 kef yok ha, biz misafirsiz ediyoruz şu an. Yani ki dodağıma... Dodağın yarı olur dostlar. Dodağın yarı olur. Eşte olur ha. Ah, pomadalar yani kırmızı pomalı kız şeye başa düşmüyor yani. Ağır. Dodağı farklı bu onun için. Ben dostlar. Pomada öyle. Yani ki... Ki. Ki. Çiğnin mənası yok. Çiğnin söyleyeceğim. Dostlar size dedim ha. Dünün tüçağın gelende size dedim. Hansı mı ikanasını seçirsiniz? Dostlar, mən deyirəm də balali. Sənə? Balali'yi seçirəm. Balali. Ay, bir dənə sözə bak. Bal, əli. Bal, əli. Bal, əli yox, bala, əli. Bala, əli. Adınla dağılır. Nəysə. Dostlar, yeni bir... Harada kalmış? Yeni, yeni toparlarıq, yeni videolar gəlir. Like atıb, abunə olmağı unutmayın dostlar. Videoların devamı gelecek. Bilirəm indi mən kim izləyir, kim izləmir. Baxın. Kimisən ha? İzləyirsən. İzləyirsən ama like atmırsan. Niye? Alak. Like atmırsan. At da like. Düzdür dostlar. Her kadar abone üstüne keçirsiniz. Dostlar. Ne zaman like atın dostlar? Ben görürüm. Baxırsınız ancak like atmırsın. Atın like. Attın. Halal olsun. Olur. Ne? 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 Dostlar da. Biri vardı, biri yok idi. Bir cırtdan vardı. Bu cırtdan çok. Ve yani ki. Bu deyim ben dostlar. Öldürdüm ben. Dostlar kaçak. Dostlar yani buna. Yani bunu. Maşın lazım dedi bu. Bu insana maşın lazım. Dostlar değil. Bakın. Evimize deyirəm. Məhəlləyə bakın dostlar. Belə cənnətli, belə çiçəkli məhəllə var. Alacaqla cıplar üstünə qoyurlar. Dostlar. Mənə də verin. Dostlar, buna maşın lazım deyil dostlar. Özü də qaçır da maşın da özü. Yəni demək istəyirəm ki, ya, maşın yaratmasın. Yeni maşın yaradanda bunu aparsınlar. Təkərzat qoyarlar ki. Şuan uçur da ya. Dostlar like atın. İndi. Dostlar abunə ol. Bir dəqiqə, düşüb fikirləşir. Nə fikirləşim? Qışqırtma. Fikirləşdim, qışqırtma. Eləyə bilərəm. Dostlar, bu mən qışqırtsam gedə olsa, sən gedə olsun. Dostlar, bu sizə qışqırtma eləyəcəm. Sizə qışqırtma eləyəcəm. Bu videodan sonra. Baxın, like atın. 16 yok. Sabah kışkırtma gelir. Bay bay.